Bugündən etibarən Şuşa şəhəri Dövlət Qoruğu İdarəsi asanan mərkəzləşdirilmiş elektron sənəd dövlətisi proqramının tətbiqinə başladı. Proqram sənədlərin icrasında operativliyin və effektivliyin artmasına, müvafiq dövlət qurumları ilə rabitənin möhkəmləndirilməsinə töhfə verəcək. Şuşa şəhəri Dövlət Qoruğu İdarəsinin İdarə Heyətinin sədri Məftun Abbasov bildirib ki, Şuşa özünün intibah dövrünü yaşayır. Şəhərdə iri həcmli infrastruktur layihələri həyata keçirilir. Erməni işğalı zamanı dağıdılmış tarixi abidələr bərp olunur. Qeyd edilib ki, bir çox yerli və xarici şirkətlər Şuşanın bərpasında iştirakdan qürur duyur. Amma bu işlərin operativ təşkili həm dövlət, həm də Özel şirkətlərlə sənəd dövriyyəsinin müasir formada təmin olunması vacib prioritetlərdən birinə çevrilib. Bu baxımdan qeyd olunan sahədə böyük təcrübə qazanmış asan xidmət tərəfdaşlığı vacib mərhələ kimi qiymətləndirilir.